Değerli soydaşlarımız, değerli izleyicilerimiz, bugün 2005'i, 2022, 3. gün Bakının Yasamal bölgəsində değerli bir soydaşımız, değerli bir yurttaşımız Saatlı Kökənli Qəşəm bəy və onun ailəsinin evinə gəldi və özəlliklə onun iki ikiz oğlu vardır. Gerçəkdən birazdan sonra onu danışdıracağıq. Yusuf gerçekten bir yaşının kiçik olduğuna bakmayarak öyle bir güzel mahnılarımızı seslendirir ki gerçekten böyle şaşkınlık içerisindeyim. Çok sağ olsunlar, var olsunlar, gerçekten bu eve bize kıymadılar, kapılarını bizim yüzümüze açtılar ve özellikle de ki bugün değerli iki konağımız vardır, onlar da birlikte beraber gelmişi. Aşıq Azaflının, Ozan Azaflının kızı Minaya Hanım ve özellikle xalq artisti sesiyle, duruşuğuyla, mahnılarıyla ve türküleriyle Sevinç Sarıyeva. Doğru mu? Sevinç Hanım. Çok sağ olun, var olun. Ben de biraz bundan önce dedim neden Sevinç Sarıyeva? Sevinç Sarıyeva Ağdamlı'da. Sevinç Sarı çok değerli bir soydaşımız, değerli bir oxuyanların içərisində, yani barmaq sayınca belə bizim müğənnilərimizdən vardır ki, tam olarak bir türkçü, bir turancı, değerli bir soydaşımızdır. Çox sağ olsunlar, var olsunlar, güzel bir verilişimiz olacaq. Bunların özellikle Minaya xanımın şeirlərini, qoşmalarını dinleyəcəyi və özellikle də ki, Sevinç xanımın yanında da olan değerli qonaqlarımız vardı. Qonaqlarımız Minaya Azaflı ve Sevinç Sarı, əməkdar artist, Məhəsti Cabbarlı, Aşıq Mikailin nəvəsidir Minaya xanımın kızı, tarçı Fərid ata kişi, kamansa Fərrux Haşımlı ve özellikle iki tane de değerli ev sahibinin gerçekten elinde avcında olsun, her zaman bir güzel bir balası vardı. Züleyha Aslanlı ve Yusuf Qəşəm oğlu Aslanlıdır. İlk önce kimden başlayacağız? Çünkü Aşıq Azaflının kızı bir değerimiz. Gerçekten bize ne diyecek, ne türlü anlayacak? Geçenlerde de onların evlerinde olduk ve özellikle de ki bacısı Gülare Hanım'ın. Gülare Hanım ozanlarımızı bir araya getirmişti, kızlarımızı. Gerçekten onlar tarix boyu kızlar, ne türlü sazlarıyla, sözleriyle güzel bir programımız oldu. Orada da Minaya Hanım'a mikrofonumuzu uzatmıştık. Hoş gördün Minaya Hanım. Biz indi hardayız? Hoş vaxtınız olsun. Biz güzel bir ailedeyiz, güzel bir məclisdeyiz. Çok lezzetli, çok necə deyirlər, abı havası güzel olan bir məkandayıq. Biz güzel dostlardan, sənətkarlarla əyləşmişik, ailə üzvlərlə əyləşmişik. Mənə belə gəlir ki, bu məclis daha güzel olacaq və çox ləzzətli olacaq. Hər halda tamaşaçıların da hoşuna gələcək. Çok sağ olun, var olun. Hoş gördük Sevinç Hanım. Hoş gördük. Sizi gerçekten bizim için bir onurdu, şerefdi sizi tanımak. Keçenlerde o bir ödül töreni var idi. Orada sizinle bir geldi, tanıştık. Bugün de bize kismet oldu. Gerçekten çok böyle o sevinç içerisindeyim adıyla. Yani elimizin sevinci, neşesi, səsi. Yani bugündeki Azerbaycan ve Türk geyimiyle olan Sevinç Sarı. İlk önce bilirik, əməkdar artisti, öz dilizden eşitmək istəri. Sevinç Sarı Qarabağ olduğu ve Ağdamlıdır. Sizin öz dilizden eşitmək istəri. Sevinç Hanım'ın tanınmayan yönleri nedir? Mən evvela sizleri salamlayıram, teşekkür ederim. Buyurup bu Azerbaycan'a, bu torpağımıza, bu zəfər ilimiz ərəfəsində, Qarabağın azadlığı ərəfəsində sizi burada görmək bizə nə xoş. Və bu gözəl ailəyə bizi qonaq eləyən mənim əziz tələbəm Yusuf balamızın ailəsində mən özümü görmək nə xoş bizə və onun ailəsinə, valideynlərinə təşəkkür edirəm. Bizə bu gözəl bir təamlarla, gözəl süfrəylə bizim üzümüzə çıxdılar, bizim üzümüzə gülərüzlə, bizi gözəl bir abahava ilə qarşıladılar.
Öncə təşəkkürümü bildirdim və Qarabağlı olmaq da mənim üçün böyük bir şərəfdir, böyük onurdu, böyük bir qürurdu. Və bugün əgər mən torpaqlarım azaddırsa, bir vaxtlar var idi ki, deyirdik ki, inşallah Qarabağa aparacağım sizi, inşallah Qarabağda toy eləyək, inşallah Qarabağda konsert verək. Çox şükürlər olsun ki, Allah Taala bizə yol verdi və bizim ordumuzun, Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Ordumuzun və şəhidlərimizin qanı bahasına, ordumuzun şücaəti nəticəsində, Ali Baş Komandamızın siyasəti nəticəsində biz o torpaqlara üz tutduq. Çox xoş oldu. Çox bu gündə qürurla, bir Qarabağlı olaraq qürurla deyirəm ki, bəli, mən Qarabağlıyam. Qarabağlı olmağımla qürur duyuram. Türkçülüyümlə qürur duyuram. Turan elimlə qürur duyuram. Azərbaycanımla, Türkiyəmlə, bütöv Azərbaycanımla qürur duyuram ki, 44 günlük müharibədən ta bugünə kimi hamımız birik. Bütöv Azərbaycan birləşdi və bununla mən fəxr eləyirəm. Və eləcə də sizinlə çox fəxr eləyirəm ki, sizdə bu boyda ürək, bu boyda Qarabağa, Azərbaycana, bu torpağa bağlılıq sizdə. Mən də sizə sual verərdim ki, bax sizdə bu bağlılıq nədir? Sizdə bu sevgi, bu sizdə bu istək. Uzun illər siz bu torpaqdan ayrı yaşamışsınız, bizdən ayrı yaşamışsınız. Bunların səbəbidir mi? Bunların nəticəsindədir mi? Siz bu boyda bu Azərbaycana bağlısınız. Və bunun üçün sizə təşəkkür eləyirəm. Çox-çox. Mən sizi çox tədbirlərdə görmüşəm. Yəni biz qismət oldu, biz ödül törənində görüşdük. Çox xoş oldu. Bugün də təsadüfdən oldu ki, Məhsəti xanımın və bu ailənin sayəsində biz sizinlə bir araya gəldik. Və sizə olan mənim orada o ödül törənində sizin haqqınızda bildiklərim məni o qədər etkiləmişdi ki, yəni mən Məhsəti xanım sizin haqqınızda deyən dedim, tanıyıram mən İlyas bəyi, çox gözəl tanıyıram, istəyərdim ki, çox yaxından tanış olum. Çox da bir xoş oldu, çox da gözəl oldu, çox şad oldum ki, mən sizi tanıdım. Çox sağ olun. Məndən də sordu. Siz tutun mikrofonu. Ona görə mən sizə cavab vermək zorundayam. Baxın, Azərbaycan dediyimizdə mənim üçün, mən keşke bu torpaqlara neçə ildən sonra məni bəlkə alnımızın yazısıdır. Bir insan bədəninin sağ tərəfi ilə elə bir illər boyu ayrı qalır. Ancaq o üzərə də çox böyük çətinliklərim olubdur. Yəni Azərbaycan üzərində bəlkə Azərbaycanı sevmə, mən ölüm qalım savaşı vermişəm. Mən 17 yaşımdan bir zaman Arazbasarlıyam, yəni Arazın o tayında olduğumda, Ordubadın işıqlarına baxdığımda gözlərim dolardı. Mən orada böyüklərimdən soruşurdum ki, orası haradı? İnsanlar o fas rejiminin baskısı altından, onda Sovetlər Birliğini Şurəvi dedilər, bir de oraya dedilər Urusetti. Tamam. Ancaq 1988'de Azərbaycanın dayanışma günü, həmrəylik gününde yer yerindən oynadı, taş taşına üstünde durmadı. Dəmir tikanlar yolunanda gördük ki, doğmalarımız geldi. O zaman televizyonda, Ağqara televizyonda görürdüm. Buna göre ki, o benim kanımdadır. Yani bu kimse benim kanımdadır. Her zaman ben bunu demişim. Ben bir Cüneyliyim. Bakı benim sağ gözüm olsa, Təbriz benim sol gözümdür. Bir insan da sağ gözünden sol gözünü ayırt edə bilməz. Belki bir gözlü yaşaya bilər. Ama ben bir gözlü yaşayırdım. O bir gözümü de çıxartmışdılar. Ama çünkü bir yadelli bir ölkəyə getmişdim, sürgün yaşayırdım. Kimliyim yox idi. Sonunda da Amerika vətəndaşı oldum. Çünkü benim bugün İran adlanan ölkəyə, benim Türkçülüğümden dolayı, benim Azerbaycançı olduğumdan dolayı ben o torpaqlara gedemedim. Da, çünkü gittiğimde de cezaevine koymuştular. Sonradaki birinci suçum benim Türk olduğumuydu, Türkçe yazıp okumağıydı. İkinci de büyük suçum ki var idi ki, gerçekten ölüm qalım savaşı verdim, ölümden döndüm. Ben burada açıklamıştım ki, İran alçaqcasına Ermənilərə silah verir. Bu da ki, üstü açıldı 30 ildən sonraki herkes bildi. Onu da bizim sözümüzə inanmırdılar ki. Mən belə sözümü də tutdum. Mən o işgəncələrin altında yenə də barbar bağırdım. Dedim, elə silah vermişsiniz, siz onlara yardımcı olmuşsunuz. Ama mən o 17 yaşlarımda qaçaq gəlirəm. Sonra da neçə kərə gəldiyimizdə mənə tayda çoxlu soydaşlarımız var idi. Onlar Azərbaycanı özündən ayrı bilmirlər. Bilməli, keşke de geldiğimde bu topraklarda o nəbinin
filmini oynayan Həsən Ağa Turaboğlunu onu görsəydim. Çünki o məni çox-çox etkiləyirdi ki, Arazın o tayı da mənimdir, bu tayı da mənimdir. Elin o başı, bu başı olmaz. Hər zaman da birisi deyəndə, hən gəldim o zulfağın o tərəfi, İran zulfası deyirsə, inan gülən ki, mən bu sözdən çox-çox rahatsız oluram Sevinç xanım. Buna görə mən bilmirəm, bir insan niyə öz gözünü çıxardır? Biz Azərbaycanlılar, bizim əlimizə bıçaq verəndə biz öz barmaqlarımızı kəsirik. Mən bilmirəm, niyə Arazın o tayına bu İran deyir, o da o tayında o zaman Şurəvi deyirdi, Uruset deyirdi. Mən buna qalmışam, şaşqınlıq içərisindəyəm. Umarım ki, millətimiz öz dilini, öz tarixini gözəlcəsinə öyrənsin, öz gövdəsinin parçasını başqa bir millətə verməsin. Biz torpaq aylamaqda biraz əlimiz vardı. Yəni dağıtmışıq da, yəni Azərbaycan. Azərbaycan bir dənə anlı qara, bir dənə nə idi, baxdı qara bir ölkədir ki, öz torpaqları ilə bugün qonşu olubdur. Düşün görən. Bu çox bir acıdır da, çox acınaqlı bir durumdur. Yenə də bunun üzərində anlatacaqlarım vardı məndən bu qədər. Mən bugün sizinlə verilişim olacaqdı, amma bunu sordunuz. Biraz dəddiyəm də bunun üzərində inşallah gələcəkdə. Bunları mən bilirdim, amma çox istəyirdim ki, elə bunları sizin öz dilinizdən tamaşaçılarımız, bizim bilməyənlər də bilsinlər. Mən 24 saatlar, bəlkə oturub 200 saat, 300 saat da bunların üzərində danışa bilərik ki, orada bizə nələr olub. Açıqcasına hər şey ortadadır. 35 milyon orada Azərbaycan türkü var. Bugün Farsın o alçaq siyasətlərinin boyunduruğu altındadır. Bir millətin öz ana dilində savadı yoxdur, yazıb oxuması yoxdur, dili yoxdur, yasaqdır. Da bu, bundan nə ola bilər də? Zülüm bundan artıq bir şey ola bilməz. Ona görə də sizlərin hər zaman mahnılarınıza, sizlərin burada görüntülərinizə, danışıqlarınıza bizim ehtiyacımız vardır. Nə yaxşı ki, Arazın bu tayı var idi ki, bəlkə onlar bizim insanlarımızı, qızlarımızı, qadınlarımızı bu gün qəfəsdə yaşadırlar da. Onlar belə baxırdılar ki, ay, məsələn, o fas şovinizmin o düşüncələri, ay, qadın, ya, bax, görcəm, məsələn, nə türlü bir qadındır ki, o oxuyur, saçını onu bunu, yəni bu fas qafalı, bu İran qafasıdır da. Amma nə mutlu bizə ki, sizlər yetişdiniz, bizim o qaranlıq dünyamıza ışıq tutmuşsa, amma günü gün olacaq ki, bir gün sizi Təbrizdə görmək istərik. Biz gün sizi o torpaqlarda, nə türlü Qarabağ torpaqları ermənilərin əlindən qurtuldu, o Güney Azərbaycan torpaqları da o fas şovinizmin boyundurağı altından çıxar. Çox sağ olun, məndən bu qədər. Və istərəm ki, siz öyrəncinizi, Yusuf Qəşəm oğlu, 2012 doğumlu, 10 yaşındadır. İkiz tayıdır, bir ikiz qardaşı da vardır və özəlliklə böyük yetənəyin yiyəsidir. Yəni bu yaşda belə bir gözəl səsi var, gözəl belə Azərbaycanın qoşmalarını, şeirlərini, mahnılarını, türkülərini biləndir. Öncə sizdən eşitmək istərəm. Adın, soyadın. Buyur. Mənim adım Aslanlı Yusuf. Aha. Aslanlı. Neçə yaşındasan? 11. Nə zamandan? Biraz bundan öncə danışırdıq. Derdim ki, hangi yaşda siz başladınız ki, oxumağa? Mən 6 yaşımda başlamışam oxumağa. Aha, öncə kim səzdi sənin səsin vardı? Anan yatan? Mən anam deyirdi, aha, səsim var. Amma atam deyirdi ki, oxuyur da, yəni. Ondan sonra anan sənə yardımcı oldu, səni gətirdi böyle bir dəyərlərimiz ilə, Sevinç xanım ilə, ondan sonra Azərbaycanın müğənnilərlə, oxuyanlarla tanışdırdı. Gördülər ki, sizin bir yetənəyiniz vardı, doğru mu? Yaxşı, uğurlarım bol olsun, yenə də sizinlə danışacağıq. Və ancaq, yəni birinci kərədə siz böyle bir yarışa da çıxdınız, doğru mu? Bəli. O yarışda nələr yaptınız, nə etdiniz? Mən Şuşa İli Festivalına qatılmışdım müsabiqəyə. Orada isə qalib olaraq gəldim. Aha, bilirsiniz ki, siz böyük bir yetənəyin sahibisi. Sizin oxuduğunuz üçün bugün Azərbaycanın əməkdar artisti Sevinç xanım, Sevinç Sarı bugün sizin evinizə gəlibdir. Baxın görün oxumaq. Biz qapıdan içəri girəndə baxın, ona görə ki Azərbaycan milləti oxumağa, o qoşmalarına, kültürünə dəyər verən bir insandır. Baxın, bu büyüklükdə insan sizin o yetənəyiniz üçün buraya sizə qonaq gəlmiş.
Onu bilməlisən ki, bilirsən ki, gəl. Nə demək istərsən Sevinç xanıma? Sizə çox təşəkkürümü bildirirəm ki, bizim evimizdə qonağımız oldunuz, bizi qırmadınız. Çox sağ olun. Çox sağ olun. Maşallah, maşallah. Sonra yenə də Aşıq Azaflının qızı və özəlliklə torunu və Azaflı torunu, Azaflı nəvəsi Məhsəti gerçekten olağan üstü, olağan üstü. Her zaman demişim ki, Azerbaycan'ın bir vokal səsidir. Buna deyə bilərim ki, qızıl səsi, altın səs. Məhsəti Cabbarlı. Təşəkkür edirəm, hamınızı salamlayıram. Gözəl sənətkarlarımızı salamlayıram. Mənim üçün də çox gözəl bir, necə deyələr, şükürlər edirəm və çox sevinirəm ki, fəxirdir, şərəfdir. Beynəlxalq müsabiqələr laureatı, o cümlədən də bir çox proyektlər və Fransiyada, Lionel şəhərində böyük bir proyektdə Azərbaycanı layiqincə təmsil edən Azərbaycan Respublikasının əməkdar artisti və xalqımızın, xalqların, yəni bizim xalqımız və Türk dünyasının xalqlarının sevimlisi Sevinç xanım Sarıyeva, yəni Sevinç Sarı. Mən sizi də salamlayıram, xoş gəlmişsiniz. Çox sevinirəm. Bizim evdə ümumiyyətlə ailəmiz, Minayə xanım, Mirzağa bəy, hamımız həddindən artıq çox sevirik Sevinç xanımın səsini, avazını, nəfəsini. Onun o səsində Azərbaycan tarixi var. Onun səsində igid qəhrəmanlarımızın necə deyərlər, döyüş nəfəsi var. Ozanlarımızın sarı simi var. Ona görə də mən çox sevinirəm ki, hətta ona da sevinirəm ki, bizim yəni Aşıq Mikayıl Azaflının yaradıcılığına da müraciət edibdi və bizim gələcəkdə çox böyük bir proyektlərimiz olacaq. Mən də çox fəxr edirəm, şərəfdir mənim üçün Minayə xanımın tələbəsi olmaq, ustad əfsanəvi Türk dünyasının sevimlisi Aşıq Mikayıl Azaflının nəvəsi olmaq. Bu bir məsuliyyətdir və çox böyük bir xoşbəxtlikdir. Çox təşəkkür edirəm və çox sevinirəm ki, mən elə bildim ki, yəni Yusif Aslanlı, İlhamə xanımın və yəni deyərlər, böyük bir ocağındayıq. Sağ olsun yoldaşı, ailəsi, evladları, Qəşəmbəy, Allah razı olsun. O hər zaman bizə dəstəkdir, hər zaman. İnanın ki, o qədər maraqlı hadisələr olubdur ki, onların deməli saatlıda bir evləri var, orada bir otağı onlar. O qədər öz Azərbaycan əskərlərinə, bütün tədbirlərdə iştirak edirlər, şəhidlərinə, qazilərinə böyük bir hörmətləri var, yad edirlər. Bir otağı götürüblər bunlar, nə ediblər? Şəhid otağı ediblər. Orada şəhidlərə aid olan bütün şəkilləri, bayraqları, Quran kitabı və çox gözəl bir, necə deyirlər, orada yaşananlar belə, nə tərdimi, hamısı bağlıdır bizim xalqımıza. Biraz bundan öncə də ki, İlhamə xanım anlattı, bu elə bir böyük bir əməkləri var. Nə qədər şəhid ailələrimizə belə dəyər verdikləri üçün, biz də buradan birlikdə bərabər gedib, orada da şəhid ailələri çəkib və kanalımızda da dünya Azərbaycan türklərinə və özəlliklə Turana da tanıtdıracaq. Belə bir insanların hər zaman biz bunlara dəyər veririk. Millətimiz şəhidlərimizin və qazilərimizin üzərində bu insanlar, yəni çox ərdəm göstərirlər, ərdəm göstərirlər. Öz mal varlıqları ilə, paraları ilə evlərini belə şəhid ailələrinin üzünə açırlar. Orada belə gözəl, mən çoxlu yerlərə getmişəm. Yəni İlhamə xanımla yəni Qəşəm bəyin sayları da Azərbaycanda az deyil. Belə insanlarımız vardır. Bunlar hər zaman şəhidlərinin anım günündə, doğum günündə onların da yanlarında olurlar. Yenə də oradan anlatacaqlarımız olacaq. Yenə də söz sizlədir, buyurun. O qədər gözəl ifa edir ki, mən deyim Yusif Aslanlı elə o soyadına layiq aslan. Azərbaycanın igid aslanı deyərdim belə. Həqiqətən də Yusif bir çox Azərbaycan Ümumi Respublika müsabiqələri laureatı və diplomantıdır. O Azərbaycanın fəxridir, gözəl səsi var, avazı var. Onun o səsində o qazilərə hörmət var, şəhidlərə yad edir. Yəni, mən bir dəfə Xudayar təsnifi ifa etmişdi. Yəni, mən çox kədərləndim, çox ağladım və o dərsi keçə bilmədim. Yəni ki, həqiqətən
deyəndə onu deyim ki, Yusif çox xoşbəxtdir ki, çünki onun gözəl bir xanəndə müəlliməsi var. Vokal müəlliməsi. Bizim çox çox təşəkkür. Çox, çox. Mən əslində qalanda mən Məsiyyəti xanıma təşəkkür edirəm. Çünki öncə tələbə dərsə başlayanda birinci onun vokal müəllimi aparırlar vokal müəlliməsinin yanına, müəlliminin yanına, ustadının yanına və o vokal müəllimi yönləndirir. Bunun səsi muğama gedir ya vokala gedir. O Yusifi də Məsiyyəti xanım yönləndirdi, muğama mənə yönləndirdi. Mən də bunun üçün təşəkkür edirəm. Çünki hər müəllim onu eləmir. Elə deyir, elə vokalla eləyir, uşağın başını alladır, gedir. Amma Yusifdə o yetənəyi, o qabiliyyəti gördüyü üçün Yusifi mənim yanıma yönləndirdi, mən tərəfə yönləndirdi və mən üçün sizə təşəkkür edirəm, Məsiyyəti xanım. Çünki Yusifdə siz o potensialı gördünüz. Əslində qalanda Yusif hər tərəflidir. Vokalı da güclüdür və musiqisi də muğam janrı da, xalq musiqi janrı da çox güclüdür. Və bunun üçün təşəkkür edirəm. Və mənim üçün də bugün böyük bir şərəfdir ki, Azaflı Ocağının nümayəndələri ilə mən bir verilişdəyəm. Bu, o ocağın elə abiçəyi deyək, Minayə xanımı, əllərindən öpürəm. Gələndən o qədər sakit, bayaqdan yoldaşlara deyirəm, deyirəm, bu insanda nə boyda səbir var, bu insanda, bayaqdan bu boyda biz çalırıq, oxuyuruq, bu insanda bir qram, bir belə zərrə qədər bir hövsələ, o yaşda insan bəyəm, bəzən səbirsiz olur, bəzən çox belə çılğın olur, amma o qədər sakitcəsinə bizi elə gözəl gözləyir ki, ara bir deyir ki, başlayaq. Bir dənə deyir, ara bir başlayaq, deyirək, hə, bu saat başlayacaq. Çox, mən təşəkkür eləyirəm. Allah rəhmət eləsin bizim ustadımıza, bizim ozanımıza və bugün mənim üçün böyük şərəfdir. Çox sağ olun, Elyaz bəy. Çox sağ olun, var olun. Minayə xanım, sizdən nə eşitmək istərik? Yəni, belə yazdıqlarınız vardır, yəni sizdən bir şey istəyərdim nəzərinizə çatdırın. Azadlığın tək yolu böyük Turan olacaq. Türkün qırılmaz qolu böyük Turan olacaq. Babəklər gəlir, gəlir, mübarizlər tələsir. İgid at belindədir, böyük Turan olacaq. Səhərdir, aç gözünü, döndər bizə üzünü, çıraq eylə sözünü, böyük Turan olacaq. Qırılmayan taqəti, göz görən sücayəti, əyilməyən qaməti, böyük Turan olacaq. Əsir, küləklər əsir, xeyir xəbər gətirir, haraylayır, səsləyir, böyük Turan olacaq. Zəfərlə türk elləri, möhkəm tutun əlləri, şad görək könülləri, böyük Turan olacaq. Amin. Çox sağ ol, canım, var ol. Gerçəkdən qələminizə, sözünüzə, səsinizə sağlıq. Gerçəkdən böylə aşıq azaflı qızı, yəni aşıq azaflının Ozan Azaflının qızları, yəni bunu deyə bilərəm ki, hər zaman bizim ədəbiyyatımızda böyük əməyi var. Başda da atanız olmaq üzərə ki, Ozanların ən ön sırasında olan dədələrdəndir. Böyük Ozanlarımız vardır. Yəni, gerçəkdən Aşıq Azaflı da onun biridir ki, Arazın o tayında da, yəni kiçik yaşımda olduğumda, yəni birinci kərə ki, qulağım eşitdi bir mahnını, Qoca qartalı nə gəzirsən, dağlar qoynunda, qoynunda. Bunu hər yerə getirən, əgər bu qoca qartal nə gəzirsən, dağlar qoynunda, qoynunda. Əgər bunu birisi Güneydə bilməsə, onu bildirən ki, bu türk deyil. Yəni, hər kəs bunu eşidibdir. Əgər bunu bilməsə, eşitməsə, yəni o türk deyil. Yəni, bunu da deyə bilərəm. Yəni, də sizdən eşidəcək. Sevinç xanım, baxın, siz bu muğam üzərində bir çalışmalar, biraz bundan öncə də danışırdıq. Muğam oxuyursunuz. Mən, bəlkə bu mənim qanımda vardır. Çünki Azərbaycanın sayaqlarını, o deyimlərini, o deyişlərini sevən birisiyəm. Yəni, bu qoşmaların üzərində çox dayanıram. Yəni, hər kəs mənə deyir ki, nədən qoşmalar, nədən qoşmalar? Nədən bayatılar? Deyirəm, qanımda vardır. Qoşmalarımızın üzərində bir müğənni olaraq nə demək istərsiniz? Mən sizə bir söz deyim. Bizim əvvəla bizim o soy kökümüz, bizim elə kökümüz aşıqlardan götürülüb. Bizim ozanımız var, bizim qopuzumuz olub, sazımız olub.
Və təbii ki, qoşmalarımızla bağlı nə deyə bilər? Bizim mahnılarımız var ki, bizim musiqilərimiz var ki, hamısı qoşma üstündədir əksəriyyəti. Məsələn, bizim bəstəkarımız Hacıxan Məmmədov həmişə qoşma üstündə, heç bir şairdən istifadə eləmir. İstərdik onlardan da, baxın. Niyə, məsələn, biz muğamda hər şeyi vəznin üstündə, qafiyanın üstündə eşidirik. Amma bir heca üzərində, sizdən də bir yeniliklərdən eşitmək istəyirəm. Sizə mən bir söz deyim, üzr istəyirəm. Əslində qalanda qəzərlə muğam oxumaq çox asandır. Amma qoşma ilə muğam oxumaq çox çətindir. Çox-çox çətindir. Ona görə də o qəzəllə muğam oxuyanda orada, amma qoşmanı oxuyub çatdırmaq biraz çox çətindir. Ona görə qaçırıq həmişə, hiç özüm qarışıq, qaçırıq o asan qəzəl əruz vəzindən. Amma elə də musi, elə qəzəllərimiz də var ki, mən bunu açıq etiraf edirəm ki, vallahi heç onun mənasının çoxunu özümüz başa düşmürük. Fars dilindədir. Əksəriyyətimiz ərəb dilindədir, fars dilindədir. Biz bunları əksəriyyətin bilmirik. Məsələn, mən götürürəm, zəhv vururam bu qəzəlxanlara, əruz bilirəm. Biraz bundan öncə dilə gətirdiniz. Yəni siz bir dilə gətirin, amma çoxları heç onun mənasını bilmir. Biz soruşanda bu nədir? Deyir ki, İrfandır. İrfanı hər kəs anlamaz. Qardaşım, bu danışıq dili mənası olmalıdır. Amma məncə, çünki insanlar bilmir, gətirib ərəbcəyi, farscayı, türkcəyi qatıb, qarışdırıb, sözdən bir, şeirdən bir turşu çıxardıb. Amma da biri söz deyəndə o məhkum eləyirlər də, deyirlər ki, olmaz. Yox, o təbii ki, onu bizə məcbur eləmirlər. Məsələn, mən yenə də deyirəm, məni heç kəm məcbur eləmir ki, pəmbəyi, dağıcunun, bayaq yenə misal ki, içirə nihandır bədənim, diri olduqca libasım, budur ölsəm kəfənim. Yəni, bunu mən açıqlamasın, mən bunu tamaşaçıya çatdıra bilmirəm sizə, qurban. Bunu mən ancaq Qəzəlxan otuzdurum orada ki, Qəzəlxan, mən deyim, Qəzəlxan onları açıqlasın, mən deyim, Qəzəlxan, o da artıq muğamlığından çıxır axı. Ona görə də mən yenə deyirəm, bayaq adın çəkdiyim bizim bəstəkarımız var ki, Acıxan Məmmədov böyük türk dünyası bütün tanıyır onu. O əsərlərinin çoxu qoşma üzərində yazıb. Gözəlləri sultanı mələklər şahı, qara gözlü yarım getmə amandır. Nara gül sənə qurban, canım keçə kərəm ahı. Sərəfim sultanım getmə amandır. Getmə amandır, getmə amandır, getmə amandır, getmə. Qoşmadır bax. Qoşmadır. Görsün... Onların içərisində birdən qəzəl... niyə bayatılarımız səslənməsin? Hə. Mən öldüm ağlamaqdan, bağa su bağlamaqdan, bağda yarpaq qalmadı, yarama məsələn, bağlamaqdan. Məsələn, Zeynəb xanım oxudu. O oxudu çox gözəldir. Hətta bu yaxınlarda bizim Türkiyəmizin prezidenti Rəcəb Tayyib Ərdoğan onun şeir formasını araz araz ayara suyun olubdu bəyaz. Başa düşün. Mən dərddən oxuyuram deyirlər eşqi yönə bax. Mən dərddən oxuyuram deyirlər. Bax, bəsdə, biz bayatılarda arazın axına bax, suyuna taxına bax, mən dərddən oxuyuram deyirlər eşqinə bax. Mən dərddən oxuyuram. Bu əslində qalandı, o bayatılardı, həm də bizim bir harayımız idi. O tay deməzdim. Sizlərə bizim bir harayımız idi. Harayımızdı. Bax, bu bayatılar. Baxın, indi oxuduğunuz yəni, arazçı vardı. Bu araz bayatıları o gün ki, Güney Azərbaycanın, Təbrizin Mehriban oğlu, ki, Yaqub Zırıfçıdakı onu səsləndiribdi. Təbrizin Mehriban oğlu ki, dediyimizdə Səməd Behrəngidir. Səməd Behrəngi belə bəlkə dünyada tanınan yazarlardan birisidir. Yəni, bu insan... O ərgən yaşlarına qədər, yəni gənc yaşını da yaşamır. Çünki o Fas-İran pəhləvi rejimi onu çəkə bilmir. Onu gətirir Araz çayına atanda. Araz çayına atanda bəlkə Araz üçün o bayatıların çoxu Səmədin o Arazda boğulduğu üçün onu yazmışlar. Onu da ki, Yaqub Zırıfçı. Biraz da bundan öncə ki, o Araz bayatılarını ki, siz açıqlayırsınız, o Səmədin üzərindədir. O dönəmdə bizdə bu vardır, yəni bu bayatılar hər zaman, baxın, elə biz bayatılarla, baxın, o ağıtlar yasa gedirdik, gördün ki, o yasda bir bayatı çəki bağlırdı, bildin, bir ağlaşmalar var idi,
o ağıtlar var idi. Sonra bu mərsiyədə nə idi? Çünki bizdə türkçədə ağıtlar var da. Alpartunga öldü mü? İşsiz acın qaldı mı? Baxın, bu bir əsri yana. Milattan qabaq bir dənə ağıtdır. Sonra bu qoşmalar. Qoşmalar hər zaman. Məsələn, bizim yerdə gəlirdilər qadınlar o küpüyə muncuq salırdılar. O muncuğu bir gün qoyurdular. Ondan sonra birisi uşaq oradan o muncuğu çıxardardı. O muncuğa hərəsi bir qoşma oxuyardı ki, sonra deyərdilər ki, bu muncuq kimindir? O söz onun oydu. Baxın, belə bir gələnəyin, belə bir gönənənin sahibi olan bir millətin bu niyə kölgədə qalsın? Mən ki, umaram ki, sizlər gözəl bir səsləriniz vardı. Bu konuda yardımcı olun. Dirilsin ya, qoşmalarımız dirilsin, o bayatılarımız dirilsin. O bayatılarımıza biz hər zaman dərsliklərimizdə də müraciət edirik, saz ifalarımızda müraciət edirik, mahnılarımızda. Məsələn, hər qəzəl oxuyursan, qəzəlin axırında, məsələn, oxudum, qutardım qəzəli, başqa bir bayatı ilə mən qəzəli bitirirəm. Əzizim kəs aranı, doldur ver kəs aranı, olursan vəfalı ol, olursan vəfalı ol, olmursan kəs aranı. Əzizim Ərzuruma, yol gedir Ərzuruma. Dəvəsi ölmüş ərəbik, dözərik hər zülümə. Yəni, bunların hamısını mən oxuyuram. Məsələn, hər qəzəlimin, hər muğamının axırında mən bu bayatıları söylüyürəm. Çünki o qəzələ uyğun. Çünki qəzəli bizə elə yeridiblər ki, beynimizə. Bu qəzəli biz artıq oxumalıyıq. Mən ona görə də heç bir vaxt mən o dilimə yatmayan, sözüm başa düşmədiyim qəzəlləri mən oxumuram. Həmişə, məsələn, özümün Azərbaycanımın şairlərindən oxuyuram. İndi hər harda biraz Əlağa Vahid bizim bu xalqa yaxın yazıb, xalq dilində yazıb demə, yəni o qəzəli. Ona görə çox vaxt mən Əlağa Vahidə müraciət eləyirəm. Çox vaxt. Təbii ki, bütün şairlər, qəzəlxanlar bizimkilərdir, Azərbaycanlılardır. Onlar da o dönəmdə əsarət altında olduqları üçün görünür. Bəlkə də, mən o tarixi işlərə qarışmaram. Yəni, yox, niyə? Dönəmdə, hər kəsin baxışı vardır. Hə, dünyaya yəni, baxışı var. Kimsənin baxışı ilə, düşüncəsi ilə, ölçüsü ilə. O rejimdə onlar məcbur olublar onu yazmaq. Doğru. Amma Vaqifin əsəri var ki, qoşması. Qatarlaşıb nə diyardan gəlirsiniz, durnalar. Bir zaman havada qanat saxlayan sözüm vardır, mənim sizə durnalar. Qatarlaşıb nə diyardan gəlirsiniz? Qaqqıldaşa qaqqıldaşa. Burada böyük bir fəlsəfə var. No. Bu tək durnalara müraciət eləmir. O elindən, obasından düdərgin düşmüş insanlar. Onlar sətir altı hamısı qoşmalardır. Siz bunu, müəyyən şeylər var ki, biz bunu indi açıqlamaq olmur hamısın. Onlara bir böyük bir veriliş lazımdır. Vaqifin özünün qəzəlləri olubdur ki, ey gül, belə yadımda deyil, çox gözəl bir onun qoşması var, çox gözəl bir qəzəlləri var ki, heç ona açıqlamağa ehtiyac yoxdur. Doğrudur. Belə, Vaqifin özünün qoşmaları çoxdur, həmişə də qoşma üstündə yazıbdır və biz də ona həmişə müraciət eləmişik. Çox sağ olun, var olun. Gənə də sizdən eşidəcək birazdan sonra. Yusuf, səndən eşitmək istəyirəm. Yusuf, siz o aralar 2-ci Qarabağ savaşının şəhidlərinin rəsimlərini evinizə gətirirsən. Evinizə gətirdiyinizə anaza səslənirsən. Yəni, o duyguları almaq istəyirəm. Nə türlü oldu? Nədən, niyə o şəhidlərin rəsimlərini yığıb, toplayıb gətirmirsən? Nə dedin? Dedin, evimizə nur gəlir, ışıq gəlir. Bunu bir dilə gətirər misin? Çünki... Biraz yüksəkdən qalır. Biraz ucadan danış. Nə dedin? O rəsimləri gətirən danıya nə dedin? Kövrəlirik. Buyur. Bir sənə qurban. Deyə bilmirsən. Yusuf... Şəhidlərimizi, qazılarımızı sevən, umaram ki, o gələcəyində böyük bir gözəl o Qarabağ şəhidlərinə böyük sözlər oxuyacaq və oxuyur da. Yusuf, bunu artırmalıyam ki, anası deyir ki, şəhidlərin rəsimlərini qucağına basır, o türlü evə gətirir ki, ana, evimizə bundan sonra ışıq gəldi. Bunu bugün Yusuf gilin saatı da evində. Şəhidlərin rəsimləri durur, orada bir muzə oluşmuş, o muzeyə gedəcək, orada da özəlliklə o şəhidlərin analarına, onlara başvuracaq, onları çəkəcək. Çünki çox kövrəldi, doluq sulandı,
anlata bilmədi. Yəni belə göz yaşlarını da tuta bilmədi. Mən anlatmaq zorunda qaldım, amma gerçəkdən mən də çox kövrəldim. Buyur. Bax, siz təsəvvür edin, Yusif nə Qarabağı görüb, nə Qarabağda yaşayıb. Nə heç bəlkə də Yusif heç bilmir o Qarabağın yolu hansı tərəfdən gedir. Amma onun içindəki o vətənə, o millətə, bu torpağa bağlılıq, o sevgi, mən nə bilim, o deyir hər şey ailədən gəlir, hər şey, o tərbiyə, o əxlaq onun ailəsindən gəlir. Onun valideynlərinə mən təşəkkür edirəm. Thank you.
Bugün de böyle geçti sabah gelir yarın. Bugün de böyle geçti sabah gel. Bülbül aşık idi gönçe güllere, derdini vermişti yesen yerlere. Mecnun Leyla üçün düştü düzlere. Mecnun Leyla üçün düştü düzlere. Ferhad dağlara ya, Ferhad dağlara yol etmedi mi? Çoban oğlu yaram döndü çıvana. Çoban oğlu yaram döndü çıvana. Müzik
Çoban oğlu aç yaram döndü çımana eğdim bahçalar oldu virana. Mey kardeşi Yusuf'u saldı zindana. Kardeşi Yusuf'u saldı zindana, kader Misir'de ya, kader Misir'de ya, kul olmadı mı ya, zim kesaranı. Ezim kesaranı, doldur ver kesaranı, olursan vefalı yol, olmursan kesaranın. Yaman aman yan, vedat aman, aman aman, aman aman, aman aman, aman aman yan. Şakalım.